Düşünürüm ki o kanal ki var resmin şeklini oradan götürün verin görüntüleri. O kanal ki var, o kanalda resim yoktur. Cavit Melim hoş gördük. Cavit Melim şeklini de koyun, o güzel insanın şeklini de görmek istiyorum. Bizim değerli alimimiz. Bizim teşekkür mütexessisimiz Cavit Məllim, mən düşünürəm ki, Rasim o kanala düşmüyüb. Siz bir əməliyyatçı, siz bir peşəkar, illərinizi məhz bu sahəyə vermiş insan kimi nə deyirsiniz Rasim olayı ilə bağlı? Xoşgədəm xanım, mən sizin o verilişlərin o səhnəni izlədim. Orada görürsünüz ki, Rasim'in en azından o yoxa çıkan məqamda o təpiləri de ayağına giydiği o ayakkabıların, o tapçıkaların düzülüş forması, telefonun koyuluşu, eyni zamanda əyində köynəyin axan arxın sağ tərəfdə olması. Onu göstərir ki, orada imitasiya etmək istəyiblər. Yəni, görüntü yaratmak istəyiblər, süni şəkildə o səhnəni yaratmak istəyiblər. Rasim diyor oradan. O çaya düşüb, amma o çaya düşməni görən bir şəxsə təsdiq edən sübut yoxdur. O cəhətdə mən deyirəm ki, Rasim o çaya düşmə ehtimalı sıfıra bərabərdir. Rasim hesab edirəm ki, oradan kimlərəsə vasitəsilə aparılıb, sonradan onun paltarları gətirib, həmin yerə qoyulub, xoşuna aparım. Amma axtarışlar davam edib, hesab edirəm ki, nəticəsi olacaq. Hüquq mühafizə orqanları da hesab edirəm, ciddi araşdırmalardadır bu işdə. Baş prokurorluq da bu işi hesab edirəm, nəzarətə götürüb, istintaq gedib, tez bir zamanda bu cinayət açılacaq. Ya Rasim uğurlanıb, ya da Rasim aparılıb, haradasa qətlə yetirilib. Mənim düşüncələrim bu qədərdir. O, deməli, Cavit Məlim, deməli biz günlərdir ki, artıq 39 gündür ki, Rasim itibdi. Onun itməsindən 2 həftə sonra ailə bizə müraciət etdi. Deməli, burada variantlar vardı, ehtimallar vardı. Siz bizi izləyirsiniz. Bilirəm, bu prosesi də yaxından izləyən şəxs kimi deyirəm. Birinci, biz qəza qoymuşduq, ehtiyatsızlıq ola bilər, ehtiyatsızlıqdan hansısa qəzanın, məsələn, tır mı vurub, maşın mı vurub, nəsə və sonra bunu gizlətmək üçün. İkinci, oğurluq oğurlanıbdır Rasim. Üçüncü, bəlkə də həmən yeri sərhətyanı bir bölgə olduğunu nəzərə alsaq, bəlkə də nə isə görüb və o gördüyü üçün o ortadan götürülüb. Siz bu ehtimalların hansının üstündə dayanırsınız? Xoşgədəm xanım, deməli Rasimin tır vurması da inandırıcı görünmür. Orada o tırların keçdiyi elə yolda da sürət həddi olsun. Eyni zamanda Rasimin o ayağındakı o geydiyi tapların, onun telefonun ora qoyulmasının, köynəyinin axan arxın bir tərəfindən atılmasının, əyindəki o kurtkasının çaya bırakılmasının, yani o halların belə baxımdan nəzərdə alaraq ki, qeyd edirəm ki, Rasimin avtomobillə, tırlarla vurulması versiyası ümumiyyətlə heç vaxt inandırıcı görünmür. Ümumiyyətlə, mən onu qəbul edəmirəm. Siz ki, qəza versiyası sıfıra bərabər, hə? Sıfıra bərabərdir. Dünəndə hətta mən televizörde yoxluyu işli ya izləyən zaman xoşqədən qalım. Sizin verilişdə hörmətli ekspertlərimiz hətta o çöl itlərinin, vəhşi qoyun itləri tərəfindən parçalanma ehtimalını da ortalığa gətirdilər. Təbii ki, bütün versiyaları yoxlanılır, amma o versiyada inandırıcı görünmür. Ən azından bilirsiniz ki, itlərin insanı yeməsi, əgər it insanı yevsə, onda Rasimin tapıların telefonunu oraya niyə qoyublar? İt insanı yevsə, onun köynəyin o tərəfə niyə atıblar? Kuşkası çayda niyə gedir? O da inandırıcı görünmür. Mən ən çox düşünürəm ki, Rasim Gilin kimlərsə uzun illər, bir neçə illər bundan əvvəl qan düşmənçiliyi ola bilər, nəsildə bu düşmənçilik davam edə bilər, amma üzdə dostluq münasibətində ola bilər, ondan törənə bilər. Yaxud da nənəsi dünən dedi ki, o Rasim özdə kifayət qədər ayıq şah olub, qabandan yemeyən olub, yəni öz qürurunu həmişə qoruyan şah olub. O cəhətdən o uşaqlarla mübahisələrində də bir nəzər salmaq lazım. Həqiqətən belə bir mübahisə baş veribmi?
Ama onlar da yine de derim yoklanması bir versiyalardı. Ama Rasim'in o cemlerin o arazide kalması, Rasim'in onu getirip imitasiya etmek istemeleri bu cinayeti töreden şartların. Navah koyuplar onu. Niye koyuplar? Nece koyuplar onu? Rasim suya düşerse Rasim mesela o taplarını çıkartmazdı, telefonlara koymazdı, köyüne o tarafa atmazdı. Şimdi o çayda da basma ihtimali sıfırdı. Bu cinayet hesap edilen gerçekten töredilmiş bir cinayeti. Bu cinayet açılacak. Rasim'in sağ yahut da öldürülmesiyle bağlı fikir bildirebilmerem. Olabilsin uğurluyuklar. Olabilsin uğurluyup öldürüpler. Olabilsin uğurluyuplar. Hepsinin bir niyet gözlüyorlar. Ama hesap edilen ki Rasim'in başı uğurlanmasıyla başı, için düşmesiyle bağlı, uğurlanmasıyla bağlı kifayet kadar şüpheler var. Bu şüpheler de araştırılır. Hesap edilen ki bunun yekun neticeleri yakın günlerde ile mühimmaz organları tarafından açılanacak. O kamera görüntüleri çok mühim ehemmiyet kesb edilir bu cinayetin açılmasında. Bilmiyorum mühimmaz organları o kameraları götürüp ya yok. Çünkü o kamera görüntüleri bu cinayetin hansı şeraitte baş vermesin aydın gösterecek. Hürmetli Cavit Bey, çok teessüf ederim ki kanalın yanında olan, körpünün yanında olan kameralar ümumiyyətlə işlək vəziyyətdə olmayıb. 5 durba yanında olan kamera isə Hüseyin bəy 29 gün, yəni 30 gün sonra belə bir kameranı mən quraşdırmışdım. O da 3 gün çəkir. Ayın 27-si mənə kimsə zəng elədi falan belə bu kimi ifadələr dedi və orada da görüntülərin olması, yaddaşın, hafizə kartının verilibdi. Onun geri qayıtması o da, yəni o dərəcədə mümkün deyil. Qoşqadan xanım, o kamera, o Hüseyinə kiminsə zəng etməsi, onu yoxlamaq heç də çətin bir problem deyil. Hesab edirəm ki, onunla bağlı bəlkə də biz bilmirik, biz ictimaiyyət olaraq bir vətəndaş... Mailəşdirdim, çox güman ki, hüquq mühafizə orqanları onu diqqətə alıb və bildiyimə görə Hüseyin bəy mən ictimailəşdirdikdən sonra təkrar ifadəyə çağırılıb. Mənə özü deyəsən efirdə dedi ki, mənə ifadə verdim dünən. Aha, bəli. Bəs ifadə nə verib? Əgər o kamera görüntülərlə bağlı 30 gündən sonra ifadə verirsə, o da maraqlı bir düşündürücü versiyadır. Biz əvvəlcədən siz o, mən izləyirdim sizin veriliş. Kamera görüntülərlə bağlı siz ilkin mövqeyiz. Yanaşmaz ondan başladı. Çox doğru mövqeydi. Sizin ümumiyyətlə açılmamış neçə qatı cinayətləri bu səhnədə açıbsınız. Biz şahid olmuşuq. Yanaşmaz bir peşəkar yanaşmadı ama o kamera görüntülərini əldə edə bilmədi. Çox maraqlıdır. Hüquq mühafizə orqanlarla əlaqəli şəkildə bunu araşdırmaq lazımdır. Onlar götürüblər ya yox, o barədə bir söz deyənlərəm. Mən bir məlumatı verim sizə. Yaddaş kartı ailəyə verildi və ailə mənim bildiyimə görə Respublika Prokurorluğuna təqdim edib, hə? Yoxladılar, heç nə yoxdur o kartda. Nə danışırsınız? Heç nə yoxdur. O zaman... Özdə yanvarın 20-sindən sonra çəkilmiş kartdır. Orada yanvarın 23-ü çəkilib bir dənə, bir gün çəkilib. Gecə saat 12-dən, sabah elə bir ki, 23-12-sinə qədər. O zaman Hüseyin bəy yalan mı danışır? Anca bir dənə şəkildir, anca saniyə-saniyə şəkil çəkilib, bir-bir baxmışam özümdə. Saniyə-saniyə şəkil çəkilib, heç nə yoxdur. Sadəcə kanalın ətrafı, bir də kanal. 23-ündə? Bir dənə 23-ündə çəkilib. Saat 12-yə, 23 dəqiqə işləmişə qədər axşam. Ona qədər çəkilib, ondan sonra çəkilməyib heç nə. Növbəti günlər niyə çəkilib? Hə, o bağ yoxdur. Yox, yaddaş hafizə kartı, yəni bu yanvarın 23-ündən sonra. O da bir gün, bu necə, ümumiyyətlə bir mütəxəssis bağlansaydı Efirə Şahin, mütəxəssislərdən birini bağlansaq gör... Yəni, mən bir Cavit müəllimin bir fikri də mənim üçün önəmlidir. Cavit müəllim, bir kənddə uşaq itib, hamı ağlayır, ana Aygülün fəryadı onsuz da bütün yerə göyə sığmır. Hər kəs kənd əhli uşaq axtarır və o uşaq axtarılarkən Hüseyin bəy zəng edilir, ona buradakı kameralar açın baxaq deyilir. O deyir ki, o kameralar işləmir. Üstündən bir ay keçəndən sonra Hüseyin bəyin 5 durbanın yanındakı kameranın yadına düşməsi sizcə nəyə işarədir və ya necə düşünməmizə bir
rəvac verir. Xoşunam xanım. O özü də o ifadəni o yadına 29 gündən sonra düşməsi o hesab edirəm ki şübhəli məqamlardan biridir. Təbii ki uşağın anasının, nənəsinin, valideynlərin fəryadı bütün hamını sarsıdır. 11 yaşında uşağın itkin düşməsi hər birimizin balamızdır, nəvəmizdir. Hər birimiz istəyərik tez bir zamanda bu cinayət açılsın. Ən azından da Rasim sağ salamat valideynlərinə qaytarılsın. Mən bunu arzu edirəm. Elə bir çöllü bir yabanlı yerdə, yəni elə bir gür yerdə ki, oradakı talpa olsun, hansı bir qaranlıq məqamlar olsun, yoxa çıxsın uşaq. Orada Rasimin yoxa çıxması çox möcüzəli bir şeydir. Qeyb ol uşaq ortalıqdan, amma orada kifayət qədər insanlar olub. Orada mən izləyirdim, o maşınlar hərəkət edib, çoban olub. Sonra orada qonşu sahələrdə heyvan otaran insanlar olub. Şahin, pəhlivan. İçin düşməsi hesab edirəm ki, heç də gizli şəraitdə baş verməyib. Cavid müəllim, deməli orada bir şübhəli məqam Hüseynin 29 gün sonra etiraf etməsi ki, kamera orada işlək vəziyyətdə olub. Bir də ehtiramın, yəni o çobanın uşaq itən günü gecə saatlarında sahəyə geri dönməsi. Ehtiramın sahəyə geri dönməsi ola bilər insandır da, orada nəyisə gedib atından gəlib. Mən ehtiram versiyasının ümumiyyətlə, nə bilim, mənə çatmır ehtiram versiyası. Çünki ehtiramın yaşı, ailələrin münasibəti, uşağa münasibəti, eyni zamanda həyat yoldaşının dediyi yaddaşın zəifliyi ola bilər geçsin. Ehtiram orada deyir, mən uşağı görmüşəm, zədiləmişəm. Hətta mən sizin verilişli iştirak edən ekspert kimi Nail Məlimlə də, vəkillə də bu barədə söhbətim olub. O hadisə ehtiram görəndən sonra baş vermiş bu hadisədir. Yəni o ayaqqabları, telefonu, köynəyi zadı. Deyirsiniz ki, ehtiram görəndən sonra hadisə baş verib. Bəlkə də heç ehtiram görməyibdir. Ümumiyyətlə səhv salır. Çünki yaddaş zəifliyini nəzərə alsaq. Mən də onu deyirəm. Yəni ehtiram versiyası mən nə bilim, real görmürəm. Onu bir keçmiş əməliyyatçı kimi, keçmiş bu işlərini aparan bir peşəkar kimi. Amma o digər şəxslər ki, var olan çox maraqlı bir orada araşdırılması tələb olunan ciddi ətrafında əməliyyat axtarış tədbirləri keçirilməsi bu işin açılmasında maraqlı bir şübhəli şəxslərdir. Cavid müəllim, bir məqamı da vurğulayım. Mən qeyd edeyim ki, Cavid müəllim uzun illər bu cür belə deyək, cinayət işləri, axtarışlarda fəal iştirak eləyən əməliyyat proseslərində olan bir şəxsdir və mən bəlkə də yeganə şəxsdir ki, daim məsləhətləşirəm və Rasim məsələsi ilə də bağlı demək olar ki, gün aşırı danışırıq. Mən orada Əli adlı bir uşaq var. Əli, Aycan Rasimin dəhşət. Əli adlı bir uşaq da var. Və mən bu müraciət bizə olunandan sonra mən bu kənddə adları çəkilən şəxslərlə bağlı bir araşdırma apardım. Məlum oldu ki, həmən şəxslərdən birinin bir yaxını 50 il öncə dəhşətli və vəhşicəsinə qətlə yetirilib elə həmən sahədə. Başqadan xanım, sizin dedik ki, bu fakt məndə kifayət qədər ciddi düşüncələr yaratdı. Mən bəlkə ilkin versiyalarımdan biri də həmin ailələr daxili münasibətlərin araşdırılmasıydı. Düşmənçilik kimlərlə olub, davamlı olub, olmayıb, bax. Bu araşdırılası bir, ciddi araşdırılası tələb olunan bir sizin irəli sürdüyünüz bu versiyadır. Bu versiyanı mən qəbul edirəm. Araşdırılmalıdır, özə ciddi araşdırılmalıdır. Bir araşdırma aparıram və qeyd edeyim ki, uzun illərdə, 14 ildir sən axtarıram var, amma mən Rasim olaydı ki, mən hər həftə onunla bağlı həmən rayonda olmuşam. Mən sizə təşəkkür edirəm, Cavid müəllim, bu məsələ ilə bağlı yenə də sizi inşallah birinci gün studiyamızda görəcəm. Mən arzu edirəm ki, birinci gün heç biz Rasim məsələsini müzakirə etməyək. Deyək ki, artıq tapıldı, ailə rahat olsun. Yəni,